Sağ olun kızlar. Necəsiz? İnşallah yaxşısız. Dünən dedim, yoxam, gördünüz deyirəm, mən sağım, solum bana dəli. Düzdür saat. Hə, səhvçi. Ucu 3 işləyir. İndi bir anlığına qərar verdim. Açsam bir dənə də prosesizlə də bölüşmək məqsədini bilim ki, səhər yadımdan çıxar. Mən biraz ziyarət etdim. Mariziyə, bilmiyorum, yadınızdadır bir axırıncı neçə vaxt idi, nə bu, bir iki həftə olar yağ aldım, dedim atdım Mariziyə, sonra əridərəm. Hələ yağım qurtarmadı, ona görə əritməmişdim. Bir də yeməyə işlədirdik. Böyünləri nəsə belə tam hiss elədim, bir ətri, belə yeməklərdə normal ətri hissi, belə bir şey hissi xoş gəlməz. Yağda nəsə belə iricəndim, tez marazenlikdəşlərdə çıxartdım, attım ərisin. Dedim bəlkə əriyər, iyisi gəlməzdi, o birisilərdən də gəlirsə, xarab olmamış, tam əridim. Nəyəsə biraz əridim, haradasa 4 paçqam var idi, 3 paçqa yarım idi. Əridim, heç nə iyi gəlmədi, dadı gəlmədi, bir balaca sürücü, bir balaca kusoku yağ qabındaydı. Deməyinizə nə olub, yağ qabını yuyanda iyi hiss elədim, İlədim, həmin o ətirli iyi plastmas olduğuna görə, həqiqətən də plastmas qablar məsləhət görülmür. Biz də işlədirik, məcbur, çox əlverişlidir plastmas qablar işlədirik. Amma birinci dəfə idi başıma biri bişirdi. Yağ qabı yəni iyi gəlirdi. Yudum, sürtdüm qab yuyanla. Qab yuyan iyisi qaldı üstündə, o gəldi. Şöyle, zibilə attım onu. İşlətməyəcəm ta belə bilməyəm indi bir dənə cərə ya şüşə ya da böyle başqa cür material şey yağ qabı, pendir qabı belə bir şey alan elə işlədim. Mən əslində bu mamə alıb yolluyubdu belə şüşə amma qapağı plastmas biraz amma iridir da yani onu normalda belə pendirə, yağa işlətmək olmur hər gün. Amma mən onun balacalarını istəyərdim. Desin mam elə yox imiş, hə yox imiş, həmin moment ilə balazaları elə tək yekəsindən almışdı, yollamışdı. O buralarda da elə bir şeyler yoxdur. Onlardan olsaydı çox rahatdı, yaxşıdır. Həm qapaqlıdır, plastmas, ağır deyil, şüşə qabın içində qalır, ziyansız. Onlardan istəyərdim. Böyle günü yarılamışıq, düzü bundan sonra ne yiyərəm, nə çəkərəm bilmirəm. Yemək də pişirmişəm, yemişik də. Dünən akşam videomu bağlayandan sonra oy neler hamamı nasıl beynime vurdu getdim neyse yürüdüm ne indirdim neyse yudum elədim paltar maşının yerini dəyişdim ne bileyim axı o şkaf var bizdə uzun dəsmalları koyuram o həm çox işime yarayır həddindən at hər bir şey içindədir həm də orada belə yer nəsə belə meşat eləyir çəkdim bu tərəfə dedim qoyum şey döndərim belə maşını söndürdüm belə, bu tərəfdə duş meşat elədi, açılmadı, qaytardım yerinə qoydum, belə belə işlər gördüm. Neyse, uşaq yemək yedik, biraz kreşik elədim, biraz kotlet elədim, biraz da makaron var idi, dünənləri axşam eləmişdi, uşaqlar yemişdi, onu da Aysel yedi, hələ bir şey yedi, neyse, getdi, indi bura istəyirəm, pil sosluyam, gedim hamama. Sonra da çıxıb eşiyə uca bir çiçək şey almaq lazımdır. Yenə un almalıyam, süd almalıyam, yağ almalıyam. Çünki hamısını əritdirmək, yeməyə yağ yoxdur. Belə bir şey, vacibli şeylər lazımdır. Onları alım da uca. Yağımı süzüm, gedim. Belə baxanda, deyəsən bu kilodan biraz artıqdır. Boynum altına gel. Yere töküldü yine. Rovnu demek var ki bir çoğu biraz da dibinde kaldı. Onunla da düzü biraz süzərəm, çox yağlı olmasın ya da elə biraz uşaqlar da xoşlayır sütlü
Belə total çörək üçün bir şey belə, nəsə çörək üçün bir şey. Bir külək var, bir külək var. Bu zibilləri, bu paketləri haralardan gətirib buralara bilinmir. Dəhşət dağıdır külək. Yolalar. Mən də hamamdan çıxdım, sözü saçımı qurutdum, qurutmağına. Bilmiyorum, küləyin səsini eşidirsiniz ya yox, amma dəhşət küləkdir. Allahın yazıq yazdı, dedi, belə havada heç gəlsin, həvəsli gəlməz işə çıxmağa. Qoy beləsin, eləyim havanı, bəlkə hamma otur evdə. Dəhşət deyil. Düzdür, soyuq deyil, amma küləkdir. Küləkdə də heç xoş gəlmir hava. Gəldim, çıxdım elə külək başladı sakitləməyə, yağış yağdı, yağış yağırdı, daha doğrusu belə gün yağış oldu, gün yoxdur demək olar ki, hava belə tutqundu, amma gün yağışın olsun. Nəsə, bir şey aldım, nə aldım, yenə kartuşka aldım, onu indi şey yiyəcəm, yığacam ora, göstərmirəm kartuşka, nə aldım kartuşkası, əvvəllər bir belə setka, böyük setka alırdıq. Sonradan almadı. Çünki Orxan gedirdə alırdı. Yaxşı çıxmırdı. Setkası qalırdım 50 kilo, nə bilim axı. Neçə kiloluq şeyi məcbur işlədirdim. Ondan sonra dedim, yox, ondan sonra ya az-az alıb, hansı yaxşı kartuşkadır, pəstəyəni ondan almaqdır. Elə ona cürlə bütün gün bezirəm kartuşka daşımaqdan, mağazinlərdən. İki də un aldım, bu onlardan orif mağazinlərdə qutarmış demək olar ki, indi uca yığıblar çox idi. Uca paskaları yaxınlaşır, ustaların, xristiyanların paska bayramıdır, yumurtaların qiymətini yaxşı qaldırıblar. Bir dənə yumurta aldım, ondan sonra iki dənə yenə süd aldım, onu deyim. Mənim qatıq çaldığım südü bir nəfər soruşmuşdu. Düzdür, indi bilmirəm, bu videoya baxar, baxmaz, yadına düşər. Bilmirəm, bax, bu idi adı. Görsək, belə. O da şəkil də belədir. Düzdür, nə dərəcədə natural süd olduğunu deyə bilmərəm ki, yəni, superdir. Bu südlərin hamısı eyni dadı. Düzdür, vardı, məsələn, bununla, bunu iç biraz fərqi var dadlarında. Onu deyə bilməm, ən yaxşı şey bu sayılır, bu süd. Amma bunu odobunda qoymaq, butulkalarını da arıq, amma pastan biz niyəsə bundan alırıq. Dadı yaxşıdır, bu da pis deyil dadı. Qatıq da çalıram, çox bərk daş kimi çıxır. Amma bilmirəm, indi içinə kraxmaldır falandır, qatırlar, qatmırlar, ona görə bərk tutur, onu deyəmirəm. Amma qəşək qaynadıram, tam qaynadığından sonra, yəni belə istəyirəm biraz. Qarışdıra çox qaynatdığımda üçün biraz yəqin ki, suyu da çəkilir. Yaxşı tutur. Səbünləri belə yaş duruş gözümə sataşdı. Dedim, elə indi xəmir yoğuracam, onu yaş duruş nə edəyərəm. Gözüm sataşdı, buna da gözüm sataşdı. Aldım mənim istiyot qabım, elə bir ki, qapağı qırıldığına içinə qaşıq qoyub səpirəm. Rahat deyil. Onun üçün bunu aldım. Yenə pastalar yaxınlaşır, belin üçün şeylər töküblər. Onun üçün də mən də bundan aldım, çünki istifadə ons edirəm kekslə, pankeklərin üstünə falan şikayət deyilib, üstünə bundan səhvirəm normalda da. Baxın, bir dənə belə əlcəy aldım, evdə qısım, çünki o da qələri əlcəyim zırılmışdı. Həmişə giyinməsəm də, bəzi şeylərdə elə şey lazım olur ki, yerdə giyinmək lazım olur, giyinirəm. Qoy, rakvinsiyon yiyəcəm onu. Hələ aldım. Şu, belə. İndi başlayım o xəmri yoğurum. Bir dənə də bu pendiri aldım. Deyəsən, bunu göstərmədim. Bir dənə də belə pendirimiz qutarıb yoxdur. Normal, ax, duzlu pendir. Çünki bunu aldım. Bu, indi pişirəcəyim qalını pendirin yaxşı olur. Yemək. Hə, gəldim. Böyünləri məhz başım qarışıb, indi açdım, bayaqdan esimiz həm xalam böyünlər günüdür, Azərbaycandakı başqa xalamdır. Onu təbrik eləmişdim, o esimiz yazmışdı, bir dəndə böyünləri şad xəbər gözləyirik, inşallah o xəbər gələr, onu biraz esimiz təşirdim qardaşımla. Onu da inşallah bugün vlogun axırına inşallah xəbəri verirəm, yaxşı olar inşallah. Hə, başlayayım, deyim. Yenə reçepsiz, yenə belə heç vaxt reçeplə eləyən
bu heç belə normalda da reseptdə olmayan bir şeydir. Yəni mən də burada hardasa 2 stəkan deyib ki, süd var, bir bu boyda hardasa su döktüm normal. Buna indi biraz yağ artıq var idi. Bu yağı sivirdim, o süzmüşdüm, tarikanın içində süzülmüşdü. Bu heyf idi. Yağ, o tarikadaşı yağı tölmüşəm bura, o cürü beləmdirdi. Bir də həmən tortadır, yağı ərtdiyim tortasıdır. Onu indi fikirləşirəm, bunu tam bu yağını eləməyim, tək tortalarını töküm. Çünki çox yağlı ola bilir. Tortamızı da tökək. Tökürəm hamısını. Yəbsə, bu onsu yağlı da olanda yaxşı olur. Yəni yağlı, normalda yağlı olur. Tökək bir kimdir. Yəni də çox dəyir yağ. Yumurta da yenə belə arzuya görədir, yəni bunda heç belə rol oynamır, amma mən niyəsə belə yumurtanı istəyirəm, belə yumurtalı eləyəm, çox yanı. Birin sarısını götürəcəm, beləncə qalanında içinə vuracaq. Azdır, çoxdur. Geçsin. Şimdi duz attım. Beş kaşık pesok. Başlayıq yoğurmağa. Xəmirinə bir dənə də ona tökəndə vanil tökək atacağım. Duru yağ falan heç nə atmıram. Tam belə dədə-baba qaydası. Çünki əvvəllər tək kərə yağı ilə pişirdi belə çıxsalar. Heç vaxt duru yağ falan heç nə atılmırdı. Soyuqdu deyə süt. Donur yağ. Xəmrimi yoğurdum. Qoydum belə pitən yana. Burada da südümü pişirə-pişirə. Burada da istisi vursun, xəmir də buradan gəlsin, mayalansın. Bunu da qarışdırıram, pastaya da ki, dibi tutmasın. Həm daşmır, həm də ki, şey, dibi tutmur. Belə, peşə qaynayır. Bunları gəlməyib, bir çay dəmləyim. Her zayiyyə təzindən başlamışam, baxmağa. Tullamışdım. Bezdirici bir hala gəlmişdi. İndi 32-ci seriyasını açmışam. Biraz baxım, başım qarışsın. Çünki heç nə yox televizordan. Bir ucudan dərs edib. Ya baxcanın qrupasını atırıq, ayağına ait bir şeyin şəkilini, ya ayıcıyım. Dərslərindən atırıq məlluməsinə. Belə. Bayaqdan da olan ətirdə yağın iyisini burnumdan getmir. Haraları silirəm, qabları yiyirəm, ne edirəm? Xəmrəsindən məyirə gəlir ki, onun iyisi gəlir. Dədəki deyirəm, xəmrəm gəlmir. Dedim, rastım görürüm, nə halıdır. Xəmr deməncə yazıq, qabarıqdır, məyə gözləyir. Yaxın pişirim. İstəməsəm də çox üstündən bastım, nəp nəzik elədim ki, belə nəzik qalın kimi çıxsın. Amma belə üçün qışında bu qıcım oldu. Yaxşıdır. Belə bir parkbon çıxdı, bir dənə də list qoydum içinə. Bayaq dedim, axı sizə bir gün şad xəbər verəcəm. Yə səhər, böyüyünə qismət oldu. Mən bir dənə də xala oldum, bir dənə oğlumuz oldu. Çox şükür, sağ salamat oldu.
dadımın oğlu oldu. Bacımın halı olduğum için bacımın uşağı olur. Belə səhərdən getmişdilər balnisiyaya. İndi bu rezmundan qabaq qardaşımın yoldaşı yazdı ki, halı olmuşam. Belə halı olacağımı eşitdim. Yadına sığa götürüp bana kırıp için de göstereceğim. Mən istirdim ki belə nəzik belə təndirlərdə pişirirlər. Təndirdə qarıb beləmsən, qalxıb eləmir axı nəzik olur. Mən eləmsən istirdim amma bu tufovkalar eləndi ki şişirdir, havalandırır. Belə. Amma şirin az oldu. 5 qaşıq az oldu. Onu da deyim. İstəsəniz biraz şirin artıq olsun. O şeydir. Biraz şirin artıq edə bilərsiniz. Amma bu biraz az oldu. Məsələn, pendirlə falanla yeməyi yaxşıdır, amma tək belənsə yeməyə şirin azdır. Baxdıqlarla. Kimə xoş gəlir belə şeylər. Mən inan əsəblərimə toxunur. İnanırsınız, elə əsəb oxşar, səsini eşidirəm. Mevlənirəm. Evet, söndür. Tez, ürən bulanır. Çay süzdüm özümə. İçim, geyim, çiçeklerim bu uşaqları. Evde kalanda hanıma da girmek istemiyorlar. Gelirim, kaç gir hanıma gelirim. Sahibi itirəm, gelirim, gir. Geyim onları çiçeklerim izdirim. Evde kalanda hanıma da girmek istemiyorlar. Uşaqları çiçeklerim izdirdim, geldim. Nasıl başım ağrıdı. Oh, böyle. Oturdum, başım ağrıyır. Səhərdən demək olar ki, heç oturmamışam. Bayağı oturdum, elə çay içdim. Sonra durdum, yenə çim izdirdim. Çimmək də problemdir bizdə. Dərs eləmək kimi. Bəlkə biz sağ olaşaq. Gözdür, nə bir şey çəkməmişəm. Yenə sağ olaşım hər ehtimala qarşı. Yəni ki, paylaşıram. Baxacam, yəni, lab az olsa, bir şey çıxmasa paylaşmayacam. Düz gördüyünüz kimi, böyün gün ortaydan da daha sonra mən açdım kameranı. Gec açdım. Belə. Nu, sağ olaşım, sağ olun. Yenə bilmirəm, səhər görüşəcəyik, görüşməyəcəyik. Nu, gələn görüşlərə də deyim.